real bir təşkilat olaraq bu mitinglərin perspektivini görmüş. Və perspektivi olmayan bir işdə oyuncağa çevirmək, hər hansı bir iştirakçıya, sadəcə formal iştirakçıya çevirmək istəmirdik. Və mitinglər o vaxt effekt olacaq ki, bunun sosial bazası olsun, sosial sifariş olsun. Mən dəfələrlə dostlarımıza da demişəm, müxalifətdə olan dostlarımıza, çox hörmət elədiyim şəxslərə də demişəm ki, məhsul stadionunun ətrafı Azərbaycanda, Bakı şəhərində ən çox insan yaşayan rayonlardan biridir. Məhsul stadionunun 3 kvadrat kilometr ətrafına bir dairə çəksəniz, təqribən 300-350 min insan o dairədə yaşayır. Əgər o dairədə yaşayan insanlar, mitingdən cəmi 2 kilometr, 3 kilometr aralı məkanından yaşayan insanlar, o mitingə gəlmirlərsə, bunu tək qorxu ilə, bunu tək baskı ilə izah etmək doğru deyil. Azərbaycan xalqı qorxaq xalq deyil. Azərbaycan xalqı pragmatik xalqdır. Nə vaxt ümidi olacaq, inamı olacaq və gələcəkdə dəyişikliklərə siqnalını hiss eləyəcəksə, bu xalq öz sözünü həmişə deyib və deyəcəkdir.